Merhabalar değerli dostlarım. Yeniden sizinle görüşe gelmişik. Bugün biz sizinle yeniden 1. sınıf Azərbaycan dili proqramı üzrə tap görün mövzusunu öyrənəcəyik. Mövzuya proqramda 2 saata yaxın vaxt ayrılıb və mövzunun digər mövzularda olduğu kimi standartları var. Mətindəki əsas fikri müəyyənləşdirmək və sadə formada ifadə etmək, hərfləri əlifba sırası ilə sadalaya bilmək, əl yazısı şəklində olan sözləri və kiçik həcmli mətnləri üzündən köçürməkdir. Eyni zamanda təlimin məqsədləri var ki, mövzu ilə bağlı materialları seçərək təqdimat hazırlaya bilmək, sözləri əlifba sırası ilə düzmək və əl yazısı şəklində olan kiçik həcmli mətnləri köçürməyi bacarmaqdır. İndi mən səslənəcəm valideynlərə. Əziz valideynlər, mövzunu oxumamışdan öncə gördüyünüz kimi birinci tapşırıqda qeyd olunub ki, nöqtələrin yerinə uyğun sözləri tapıb yazmalıyıq. Mövzunu ilkin öncə özünüz oxuyursunuz. Nöqtələrin yerinə yazacağınız sözləri müəyyənləşdirirsiniz. Özünüz, təbii ki, burada övladınız iştirak etməsə daha yaxşı olar. Və pişik, ağac, dələn, tısbağa və kəpənək haqqında müəyyən məlumatlar toplayırsınız. Və bu adları bir kağıza yazırsınız. Övladınızın qarşısına qoyursunuz və kəpənək haqqında, ağac dələn haqqında, pişik haqqında və tısbağa haqqında övladınıza az da olsa məlumatlar verirsiniz. Məsələn, kəpənək çiçəyə bənzəyir, rəngarəng olur, kəpənək çiçəklərin şirəsi ilə qidalanır, onun ömrü az olur, 2-3 gün yaşayır. Ağac dələn ağacı dimdik ilə döyəcləyir və deşir, dəlir, yəni ağaca darışan qarışqaları yapışqanlı dili ilə çəkib yeməklə xeyirli iş görür. Ev heyvanlarından biri də pişikdir, o siçanları tutur, bizim tanıdığımız pişiklərin. Hamısı demək olar ki, çox böyük qohumdular. Məsələn, bəbir, pələng, şir və s. bunlar pişik cinsindən olan heyvanlardır. Və keçirik tısbağalara. Tısbağalar suda və quruda yaşayır. Əsasən dənizlərdə yaşayır. Dənizdə yaşayan tısbağalar da yumurta qoymaqla çoxalırlar. Onlar əsasən yumurtanı qoymaq üçün sahilə çıxırlar. Ana tısbağa dərin çala qazaraq ortaya oraya çoxlu yumurtalarını qoyur. Təzə çıxmış balaları özləri ilə qumdan çıxıb dənizə tələsirlər. Bu haqda qısaca məlumat verdikdən sonra, məsələn, əlavə edə bilərsiniz kəpənəklərin qanadlarını, uçduğunu, ağac dələnin quşlara aid olduğunu, tısbağa və pişiyin heyvan olduğunu, ağac dələn quş, kəpənəyin isə həşərat olduğunu, tısbağanın üzərində sərt bir zirehinin olduğunu, pişiyin çıxartdığı səsləri bu haqda övladınıza qısaca məlumat verdikdən sonra mətni oxumağa keçə bilirik. Və övladınızdan tələb edirsiniz ki, nöqtələrin yerindəki olan sözləri sizin ona ötürdüyünüz məlumatlar sayəsində və mətnin bəndlərində deyildiyi sözlər sayəsində tapıb yerinə qoya bilsin. Kimdən qorxub sıçanlar axtarırlar deşiyi? Bunu bilməyə nə var? Onlar görüb pişiyi. Cığırla gedirdim mən, tıq-tıq gəldi meşədən. De kimdir bunu edən? Əlbəttə ağac dələn. Çox hasta yer isə də gedə bilir uzağa. Qalxanı var üstündə. Nədən qorxur tısbağa? Güllərdən seçimlər. İstərəm səni dərim. Nə olar uçma məndən. Rəngarəng kəpənəyim. Sözləri yerinə qoyduqdan sonra təbii ki, müəllimin tələbinə əsasən ya şeiri əzbər öyrənməli, 1-2 bəndini və yaxud da ki, tamamilə, ancaq kurikulumda əzbərçilik olmadığı üçün əsasən şeirin mətni haqqında qısaca məlumat verirsiniz övladınız, əziz valideynlər və həmin məlumatlar əsasında, əziz dəyərli balaca dostlarım, sizə, valideynlərinizin sizə istiqamətləndirdiyi əyləncəli sualları mətnin misralarına əsasən, mətnin mövzusuna əsasən cavablandırırsınız. Daha sonra övladlarınıza heyvanlar, quşlar və həşəratları ayırd edə biləcək bir tapşırıq verirsiniz. Heyvan adları deyirsiniz, həşərat adları deyirsiniz, quş adları deyirsiniz. Onlar müəyyən olmuş sütunlara, heyvanların adlarını heyvanların sütununa, quşların adlarını quşların sütununa, həşəratların adlarını isə həşəratların sütununa yazırlar. Beləliklə, onlar əylənmiş şəkildə bu mövzunu öyrənmiş olurlar. Heyvanları, quşları, həşəratları bir-birindən ayırmış olurlar və daha sonra canlıların adlarının əlifba sırası ilə yazdığımız bu heyvan, quş, həşərat adlarını əlifba sırası ilə sizə demələrini xahiş edirsiniz və dərsliyimizin 96-cı səhifəsindəki ikinci tapşırığı mətni üzdən köçürürsünüz. Əlavə tapşırıq olaraq deyə bilərsiniz, övladınız orada hərəkət bildirən sözləri, ad bildirən sözləri, əlamət bildirən sözləri də seçib yazsınlar. Bunlarda həmin mövzunun möhkəmləndirilməsinə də şərait yaratmış olacaq. Belə əziz dostlar, tap görün mövzusunda hər birinizə uğurlar arzulayıram. Növbəti mövzumuz yadına düşdü mövzusu olacaq. Bunu izləmək üçün kanalımız
kanalımızı daimi nəzarətdə saxlamağınız, daimi izləməyiniz və abunə olmağınız unudulmamalıdır. Yeni dərsimizdə görüşmək ümidi ilə. Hələlik!